Mənim problemim Həsənquli Ənvər Cəfəroğlu ilədir. Ondan örtücü bu mənim həyatımın ortasından öz başına verib yol istəyir. Özümü tuturam Şəki Apellyasiya Məhkəməsinə. Yoldaş Ələddin Məcdov qərar çıxardı. Korrupsiya baş alıb gedir. Kanalımıza Ucar rayon sakini Mahir Şirəliyev müraciət edərək bildirir ki, onun həyətyanı sahəsindən Ənvər Həsənquliyev adlı şəxs yol çəkmək istəyib və Mahir bəy buna razılıq vermədikdə onu məhkəməyə və daha sonra isə apellyasiya şikayəti verib. Apellyasiya isə Ənvər Həsənquliyevin xeyrinə qərar çıxarıb. Vətəndaş baş vermiş haqsızlığa bağlı kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək işə düzgün baxılmasını və ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video sujetdə. Qardaş, mənim problemim Həsənquli Ənvər Cəfəroğlu ilədir. Ondan örtücü bu mənim həyatımın ortasından öz başına verib yol istəyir. Özümü tuturam Şəki Apellyasiya Məhkəməsinə. Yoldaş Ələddin Məcdov qərar çıxardı. Mənim ziyanıma çıxardı, onun xeyrinə çıxardı. Daha bilmem orada rüşvət xoruq olur. Nə olub, nə olmayıb onu yaxşı bilmirəm. Korrupsiya baş alıb gedir. Sizdən artıq cəza xahiş edirəm Ələddin Məcdov. Siz özünüz razı olarsın ki, sizin həyatınızdan kimsə yarıb oyca bizə keçməyə yol olsun mu? Razı olarsın siz ona? Yəqin ki olmazsınız da buna belə niyə qərar çıxartmış mənim ziyanıma? Bu belə olmaz axı. Bu harda görün ki, hansı şeydə görün ki, belə bir qərar var. Bunu niyə belə haqsızlıq iş görürlər? Mən böyük düşə bilmirəm. Bu niyə belə haqsızlıqdır? Bu haqsızlıq baş alıb gedir. Mən şəxsən öz boyumu az qalıram ki, özüm asıb öldürəm ki, düzgün hərəkət deyil bu. Mən bu işə narazıyam. Sizdən çox xahiş edirəm. Xahiş edirəm ki, bu işə yaxşı baxasınız. Heç kim razı olmaz ki, həyatının ortasından yol olsun. Heç vaxt heç kim razı olmaz. Hamısının ailə var, uşağı var, hamının böyüyü var, kiçiyi var. Bu belə hərəkət yaxşı deyil. Özümü tuturam yenə Şəki Apellyasiya Məhkəməsinə düzgün qərar verərsiniz. Bu nə hərəkətdə vermişsiniz? Bu nə düz, buna nə razıyam. Sizin artıq dedi, xahiş edirəm ki, gələk düzgün qərar çıxardasınız. Qardaş, mən bu həyata köçkün, qaçqın gəlməmişəm. Mən bura ata yurdumdur. Mən 50 yaşın içindəyəm. 50 ildir mən bu həyatda yaşayıram. Gözüm açandan bu həyatda böyümüşəm. Mən torpağımın enini də yaxşı bilirəm, uzununu da yaxşı bilirəm. Ucardan nümayəndə gəlir, rejestri xidmətindən gəlirlər. Mən deyirəm, mən qonşuların arasını göstərdim. Bax, bu mənim əlimdə sənədim. Bu mənə qonşuların arasını göstərtmir, mən aparır, arxı başını düzəldir. Mənə deyir, arx yeri sənin yerində. Ancaq fakt ki, arx mənim yerimdə deyil. Mən xahiş edirəm, dönə-dönə, mənim torpağımı gəlsinlər rahat. Ölçsünlər, biçsinlər, özümə versinlər. Həmin o torpaq sahibinin 60-70 sotqa yaxın torpağı var, 25 sotqa adına torpaq yazdırıb. İsrailov Xalit Babaşoğlu. Xahiş edirəm, gəl bu haqda düzgün tədbir görək, düzgün qərar verəsiniz. Mən yenə də narazı deyirəm. Gəlsin mənim torpağımı dəqiq göstərsin. Qonşuların arasını göstərsin. Bu budur, bu budur. Sənin torpağın budur. Buradan bura kimidir. Gəlir mənə aparır, o birisi torpağın üstə vurur mənim torpağımı. Kim ona razı olar? Bax bu məndə iki dənə sənətdir. Bax biri bu sənət, biri bu sənət. İkisi də rəhmətli atamın adındadır. Bax bu sənətlər. Sizdən xahiş edirəm. Bax iki dənə sənətdir. Şirəliyev, Şirəli İbrahim Xəlilov. Bax burada da yazılı adı familiyası. İkisində də. Sizdən xahiş edirəm ki, bunlara gəlib ölçün, bütün rahat. Get out.